Sinif dimtopludan bəzi suallarının izahını verirəm. Deməli, natural ədədlər bölünməsindən 19-cu nömrəli tapşırığa baxırıq. 19-cu sual. Bölünəni 4 dəfə azaltdıqda böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın? Burada bizdən soruşur böləni. Bilirik ki, bölən bərabərdir. 19-cu sualdır. Bölən bərabərdir. Bölünən bölünsün, qismət. Bölünən artırsa, bölən də artır. Bölünən neçə dəfə azalırsa, bölən də həmin dəfə azalır. Bildiyimiz kimi 4 dəfə bölünən azalıbdır. Bölünən 4 dəfə azalarsa, bölən də 4 dəfə azalmış olur. Qismət 3 dəfə artıbdır. 3 dəfə artarsa qismət, bölənimiz 3 dəfə azalır. Ümumiyyətlə, 4 dəfə azalma ya 4-ə bölmə deməkdir, ya da ki, 4-də 1-ə vurma deməkdir. Demək ki, böləni biz 4 dəfə azaldırıqsa, böləni biz 4-də 1-ə vururuq. Böləni vururuq 4-də 1-ə. Bölən 3 dəfə azalıbdırsa, 3-də 1-ə vururuq böləni. Nəticədə biz böləni 12-yə vurmuş oluruq. 12-də 1-ə vurmuş oluruq. Bölən vurulsun 12-də 1. 12-də 1-ə vurma 12-yə bölmə deməkdir. Beləliklə, bölənimiz 12 dəfə azalmalıdır. 30-cu suala fikir verək. 30-cu sualda nə deyir? Yenə bizdən böləni soruşur. Bölən bərabərdir. Bölünən bölünsün qismət. Bölünən 15 dəfə artırıldı. Bölünən 15 dəfə artırılarsa, bölənimiz də 15 dəfə artmış olur. Qismət 5 dəfə artdı. Qismət 5 dəfə artarsa, bölənimiz 5 dəfə azalır. 15 dəfə artma 15-ə vurma deməkdir. Vururuq 15-ə. 5 dəfə azalma 5-də 1-ə vurma deməkdir. Nəticədə bu xəsarə olur. 3-ə vurmuş oluruq. Nəyi? Biz böləni 3-ə vurmuş oluruqsa, bölənimiz 3 dəfə artmalıdır. Növbəti suala baxaq. Əlli birinci sual. 51-ci sualda eyni qaydanı tətbiq edirik. Böləni bizdən soruşur. Bölən bildiyimiz kimi bölən bərabərdir. Bölünən bölünsün qismətdir. Bölünən 6 dəfə artarsa, bölən də 6 dəfə artmış olur. Qismət 3 dəfə azalırsa, bölənimiz 3 dəfə artır. Yenə deyirəm. Bölünən artarsa, bölən artır. Bölünən azalarsa, bölən azalır. Qismət azalırsa, bölən artır. Qismət artırsa, bölənimiz azalır. Və beləliklə, bölənimiz alt dəfə artıbsa 6-ya vururuq. 3 dəfə artıbsa 3-ə vururuq. Nəticədə biz bölənimizi 18-ə vurmuş oluruq. Yəni, bölənimiz 18 dəfə artmış olur. Növbəti suala baxaq. Yetmiş birinci sualda nə deyir? İdmançılar əvvəlcə hər cərgədə 6 nəfər, sonra isə hər cərgədə 15 nəfər olmaqla sıraya düzdülər. İdmançıların sayı 110-dan çox, 145-dən az olarsa, onların sayı nə qədərdir? Baxın, uşaqlar, biz idmançıların sayını bilmirik. Sayı qəbul edirik x.
Burada əgər biz idmançıların sayını hər cərgədə 6 nəfər olmaqla sıraya düzürüksə, demək ki, idmançıların sayı 6-ya tam bölünür. Əgər idmançıların sayını hər cərgədə 15 nəfər olmaqla sıraya düzürüksə, beləliklə uşaqların sayı, idmançıların sayı 15-ə tam bölünür. İdmançıların sayı göründüyü kimi həmi 6-ya bölünür, həmi 15-ə bölünür. 6-ya və 15-ə bölünən ən kiçik ədədi tapırıq. Yəni, idmançıların sayı ən azı neçə ola bilər? 6 ilə 15-in əkobu. Əkob 6, 15. Bu bərabərdir 30. Bildiyiniz kimi 6, 2 vuraq 3'dür. 15-də 3 vuraq 5-ə bərabərdir. Vururuq 2-yə 30 edir. Yəni, idmançıların sayı ən azı 30 ola bilər. Verilən şərtə əsasən. Ən azı 30 ola bilərsə, ən çoxu biz onu deyə bilmərik. Ən çoxu isə 30'un misilləridir. 30'un misilləri 30 vurulsun K formasındadır. Yəni, idmançıların sayı x-imiz bərabərdir 30K formasındadır. Biz burada K-ya qiymətlər verməklə hansı 110 və 145 aralığına düşən ədədi tapmış olarıq. K-ya 1 versəm 30 olar. 30 110'dan çox deyildir. K-ya 2 versəm 60 ödənmir. K-ya 3 versək ödənmir. K-ya biz 4 versək idmançıların sayı 120 olmuş olar. Və beləliklə həmin aldığımız cavab 110'dan çox 145'dən az olduğu üçün idmançıların sayı 120 nəfərdir. Yetmiş beşinci sualda. 75-ci sualda həm 2-yə bölünsün, həm 7-yə bölünsün və həmin ədədlər 2 rəqəmli ədədlər olsun. 2 rəqəmli ədədlər olsun. Biz bilirik ki, 2 rəqəmli ədədlər 10-dan başlayır, ən azı 10, ən çoxu 99 olur. Həm 2-yə eyni anda həm 7-yə bölünən ədəd, eyni zamanda 14-ə bölünən ədədlər sayılır. 14'ə bölünən ədədlər bilirsiniz ki 14 vurulsun K formasındadır. Biz K-ya 1 versək, K-ya 1 versək 14 almış olarıq. Deməli 14'dən başlayır. 14'ə bölünən ədədlər 14 vahid artmaqla davam edir. 28, 42 və s. Axırıncı 2 rəqəmə də tapmaq üçün 99'u keçməməli şərti ilə biz K-ya 7 verə bilərik. K-ya biz 7 versək 98 almış olarıq. Yadda saxlayın uşaqlar, bu tip ardıcılıqlarda hədlər sayını taparkən nə etmək lazımdır? Axırıncıdan çıxırıq birincini 14'ü, 98'dən çıxırıq 14'ü, bölürük hədlər arası fərqə 14'ə, üzərinə də 1 əlavə edirik. Yəni həmişə 1 əlavə edirik. 98'dən 14 çıxanda 84, 84'ü 14'ə böləndə 6, 6'nın da üstünə 1 gələndə cavab 7 verir. Deməli, həm 2-yə, həm 7-yə bölünən 2 rəqəmli ədədlərin sayı 7'dir. İki ardıcıl 79-cu suala baxsaq, 2 ardıcıl cüt natural ədədin cəmi 66 olarsa. Siz bilirsiniz ki, 2 ardıcıl cüt natural ədəd 2n plus 2'dir. Və bunların cəmi 66 olarsa, bu ədədlərdən böyüyünü tapın. Toplayırıq, 4n üzərinə gəlsin 2 bərabərdir 66. 2-ni sağa keçiririk. 4n bərabərdir 64, n də bərabərdir 16. Beləliklə, birinci ədədimiz 32'dir, ikinci ədədimiz 34'dür. Səksən birinci sualda 7-yə, 8-ə, 9-a, 10-a bölünən, 10-a böldükdə qalxda alınan ən kiçik çox rəqəmli ədədi bizdən soruşur.
Bu tip suallarda əkobunu tapırıq, üzərinə qalığı gəlirik. Yəni, əkob 7, 8, 9, 10 üzərinə 2-ni əlavə edirik. 7, 8-in 2 vuraqları ayırırıq. 9 bərabərdir 3 vuraq 3, 10 bərabərdir 2 vuraq 5. Birini seçirik. 9-dan başlasam 3 vuraq 3-ü buraya əlavə edirik. 8-dən başlasaq 2-nin biri burada var. 2 dənə 2-miz yoxdur. Əlavə edirik. Bir də 7-nin özünü əlavə etmiş oluruq. Beləliklə biz 9 vurulsun 4, 36. 36-nı vururam 7-yə. 252. Onu da 10-a vururuq. 2520. Almış cavabını da üzərinə 2-ni əlavə edirik. 2522 olur. Bu ədədimiz 2522. 82-ci suala fikir verək. 82-ci sualda AB ədədi üzərinə gəlsin. BA ədədi bərabərdir 66 vurulsun A çıxaq B-dir. Biz bu iki rəqəmli ədədlərin açılışını yazırıq. Birinci ədədimiz 10A üzərinə gəlsin B üzərinə gəlsin. İkinci ədədimiz 10B üzərinə gəlsin A bərabərdir. Sağ tərəfi də açıram. 66-nı A-ya vururuq. Çıxırıq 66-nı B-yə vururuq. Sol tərəf 10A ilə A-nın cəmi 11A üzərinə gəlsin. B ilə 11-in cəmi 11B bərabərdir 66A çıxılsın 66B. 11A-nı sağa keçirdirəm, 66B-ni sola keçirdirəm. Beləliklə 11B üzərinə gəlsin 66B bərabərdir 66A üzərinə çıxılsın 11A. 77B bərabərdir 55A. Hər tərəfi 11-ə bölsək 7B bərabərdir 5A. Və buradan B bərabərdir 5K. Yəni A-nın əmsalını 5-i B bərabərdir 5K qəbul edirik. B-nin əmsalını A da bərabərdir 7K qəbul edirik. İlk öncə misala fikir versək, A-mız A rəqəmi 0-dan fərqlidir. Yəni, A rəqəmi ilə başladığı üçün. B də 0-dan fərqlidir. İki rəqəmli ədədimiz B ilə başladığı üçün. Yadda saxlamaq lazımdır ki, soldan sağa birinci rəqəm 0 ola bilməz. Və burada K-ya yalnız biz bir qiymət verə bilərik. Niyə məsələn 2, 3, 4 və s. verə bilmərik? Çünki biz K-nın yerinə 2-ni əlavə etsək, K-nın yerinə biz 2 yazsaq, bu bərabərdir 5 vuraq 2 bərabərdir 10 olar. Və bu zaman biz rəqəm yox, ədəd almış olarıq. Bu səbəbdən K-nın yerinə yalnız biz 1 yazırıq. Və beləliklə AB ədədini tapın. AB ədədimiz bərabərdir. A-nın yerinə biz 7 yazırıq. K-nın yerinə 1 yazsam, cavab 7. 7, B-nin də yerinə biz 5 yazırıq. Və belə biz cavabı 75 alırıq. A-nın hansı ən böyük qiymətində 83-cü suala fikir versək, ən böyük qiymətində 45-ə tam bölünür. Əvvəlcə ədədi yazırıq. 4A 9B 45-ə tam bölünür. 45-ə tam bölünməsi üçün biz bilirik ki, bu ədəd 5-ə və 9-a bölünməlidir. 5-ə və 9-a bölünən ədədlər 45-ə tam bölünür. Və A-nın da ən böyük qiymətini bizdən soruşur. Ən böyük qiyməti. Yəni, bu ədədin 45-ə bölünməsi üçün axırıncı rəqəmi ya 5 olmalıdır, ya da 0 olmalıdır. İki hala üçün baxarıq. 5-ə bölünməsi üçün ədədin son rəqəmi ya 0 olmalıdır, ya 5 olmalıdır.
Beləliklə, biz bu ədədi 2 hissəyə ayırırıq. 4A, 9, B-yə mən 0 verirəm. İkincidə isə 4A, 9 və 5 veririk. Yenə deyirəm. Verilmiş ədədin 45-ə bölünməsi üçün ədəd həmin 5-ə bölünməlidir, həmin 9-a bölünməlidir. 5-ə bölünməsi üçün son rəqəmi ya 0 olmalıdır, ya 5 olmalıdır. Birinci hal üçün B-yə mən 0 verirəm. İkinci hal üçün B-yə mən 5 verirəm. Yaxşı, mən birinci hal üçün B-yə 0 verdikdə alınmış ədədimiz 9-a tam bölünməlidir. Artıq 5-ə bölünməsindən istifadə etmişəm. 9-a bölünmə əlaməti nədir? Rəqəmlər cəmi 9-a tam bölünməlidir. 4 ilə 9-un cəmi 13. 13 üzərinə gəlsin A. Alınmış cavabımız 9-a tam bölünməlidir. Rəqəm olaraq mən burada 1-1 yazıram. Rəqəm olaraq A rəqəmi 0-dan 9-a qədər ola bilər. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9-a qədər ola bilər. Ancaq mən bu 13 ədədilə bu rəqəmlərdən toplayıram. Hansının cavabı 9-a bölünürsə onu qəbul edirəm. Təbii ki, 13 plus 0 13 edir, olmaz. 13-ün üzəri bir yanında 14 edir, 9-a tam bölünmür. 2 ödəmir, 3 ödəmir, 4 ödəmir. 13-ün üzərinə mən 5-i əlavə etsəm, 18 9-a tam bölünür. 6, 19 ödəmir, 20 ödəmir, 21 ödəmir. 13-ün üstünə 9 yazıda 22 də ödəmir. Beləliklə, B rəqəmi 0 olarsa, A-mız yalnız 5 qiymət almış olur. İndi isə ikinci hal üçün baxırıq. Yenə A-mız 0-dan 9-a qədər rəqəmlər düzürəm. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bu rəqəmlər cəmi 9-a tam bölünməlidir. 4 ilə 9-un cəmi 13, 5 də bu 18. 18-in üzərinə mən 0 əlavə etsəm, bölünür. 19 bölünmür, 20 bölünmür, 21 bölünmür, 22 bölünmür, 23 bölünmür, 24 bölünmür. 18-in üstünə 7 gəlsəm, 25 bölünmür, 26 bölünmür. 18-in üstünə mən 9-a əlavə etsəm 27. 27 də 9-a bölündüyü üçün demək bu ədəd 9-a tam bölünür. Beləliklə biz A-nın ən böyük qiyməti 9 almış olduq. Yəni cavabımız 9-dur. Bu qədər. Səksən 5-ci suala baxırıq. A bərabərdir 7B. Əkop AB bərabərdir 28. Açıq B-ni bizdən soruşur. A-nın yerinə mən 7B-ni yazıram. Bu zaman misalımız bu formaya düşür. Əkop 7B, B bərabərdir 28. Biz əbobda da, əkobda da ortaq vuruğu əkobun qarşısına çıxardırdıq. Yəni, buradakı B-ni çıxardırıq əkobun qarşısına. B vurulsun, əkob, ortaq vuruq kimi. 7B, 7B-ni B-yə böləndə 7 qalır. B-ni də B-yə böləndə 1 edir. Bərabərdir 28. 7 ilə 1 qarşılıqlı sayda olduğu üçün əkəb onların hasilidir. B vurulsun 7 bərabərdir 28. B də bərabərdir 28-i mən 7-yə bölsəm alınmış cavab 4-ə bərabərdir. B bərabərdir 4. B 4-dürsə A bərabərdir 7B. 7 vuraq 4 bərabərdir 28. 28-dən də 4-ü çıxıram, alınmış cavab misalımızın cavabıdır. 86-ya baxsaq, 86-cı sualda A bölək B bərabərdir 3 bölünsün 5. Bu zaman bu tip suallarda A-mız 3K qəbul olunur. B-miz isə 5K qəbul edilir. Əbob AB, əbob 3K, 5K bərabərdir 4 olarsa bizdən A plus B-ni bizdən soruşur. Yenə ortaq vuruq olaraq K-nı çıxardırıq əbobun qarşısına. K vurulsun əbob 3, 5 bərabərdir 4. 3 ilə 5 qarşılıqlı saydadır deyin. Əbobu 1 edir. K vurulsun 1. K bərabərdir 4. K-mız oldu 4. A ilə B-nin cəmi 8K edər. Bu zaman K-nın da yerinə 4-ü yazsaq cavabı 32 almış olarıq.
87-ci sual. 87-ci sualda A, B natural ədədlərdir. A vurulsun B üzərinə gəlsin 3B bərabərdir 20. A-nın ala biləcəyi qiymətləri sayını tapın. Baxın uşaqlar, biz burada B-ni ortaq vurub çıxardırıq. B-ni ortaq vurub çıxarsaq, A üzərinə gəlsin 3 almış olarıq. Bu da bərabərdir 20. Düşünün, B natural ədəddir. Naturalı vururuq. Təbii ki, mötərizənin içərisində naturaldır. Cavab nə verir? 20 verir. Düşünmək lazımdır ki, 20 hansı natural ədədlərin hasilinə bərabərdir? 1 ya 20-dir, 2 və ya 10'dur, 4 5'dir, ya 5 4'dür, 10 2'dir, 20 1'dir. Və beləliklə, təbii ki, bu B-miz 1, 2, 4, 5, 10, 20 ola bilər, yəni naturaldır. Ancaq mötərizəyə fikir veririk. A plus 3'imiz 20 olarsa A-mız 17 olur. Yəni A plus 3'ü biz 20 qəbul etsək, A-mız bərabərdir 17. A plus 3 10 olarsa A-mız 7 olar. A plus 3 5 olarsa A-mız 2 olar. A plus 3'ümüz 4 olarsa A bərabərdir 1 olar. A plus 3 2 və 1 ola bilməz. Niyə? A plus 3 bərabərdir, fərz edək ki, 2-yə bərabərdir. A da bərabərdir 2 çıxılsın 3, A da bərabərdir mənfi 1. Natural ədəd olmadığı üçün A bərabərdir, mənfi 1 ola bilməz. Beləliklə, A-nın qiymətlər sayı 17, 7, 2, 1. Say cəhətdən 4 dənədir. Səksən 9-cu suala fikir versək, ABC çıxılsın BAC bərabərdir 360. Burada A əvvəldə gəldiyi üçün A fərqlidir 0, B də fərqlidir 0. Və bu zaman açılışı yazsaq, 100 A'dan 10 A çıxanda 90 A, 10 B'dən 100 B çıxanda mənfi 90 B. C-dən də C-nin çıxsaq cavab 0 edir. Bərabərdir 360. Buradan 90'ı mötərizənin xaricinə çıxarsaq, A çıxılsın B bərabərdir 360. Hər tərəfi biz 90'a bölsək, A çıxılsın B bərabərdir 4 almış olarıq. A rəqəm olaraq maksimum 9 ola bilər. 9'dan aşağı düşürəm. A 9 olarsa B 5 olur. A 8 olarsa B 4 olur. A 7 olarsa B'miz 3 ola bilər. A 6 olarsa B'miz 2 ola bilər. A 5 olarsa B'miz 1 ola bilər. A 4 olsa B'miz 0 olur. Bu zaman şərt ödənmir. Və beləliklə bizdən soruşur ki, A plus B cəminin ən kiçik qiymətini tapın. A ilə B-nin cəmi 14'dür, 12'dir, 10, 8 və 6. Göründüyü kimi bunların içərisində ən kiçiyi neçədir? 6'dır. Cavabımız 6 olaraq qalır. Doxsanıncı sual. A və B qarşılığı sadə ədədlərdir. Qarşılığı sadə ədədlər demişkən, əbobu 1, əköbü onların hasilinə bərabərdir. Əköb AB-miz 90, 390 verilib. A üzərinə gəlsin, 30 bölünsün B bərabərdir 28. Olarsa A ədədini tapın. Biz burada B-ni A-ya vurub üzərinə 30 əlavə edirəm. B, A vurulsun B, üzərinə gəlsin 30, yazıram sürətdə, bərabərdir 28. AB, A və B qarşılığı sadə ədədlər olduğu üçün əköb onların hasilidir. Yəni A vurulsun B bərabərdir 390. Bu zaman mən AB-nin qiymətini aparıb kəsirin sürətində yerinə yazıram. 390 üzərinə gəlsin 30 bölünsün B bərabərdir 28.
Bu da B. B'də 420 bərabərdir 28. Buradan da B bərabərdir 420-ni yazıram. 42 vurulsun 10 bölək 28 formasında 4-ə əksər aparsam. 7-yə əksər aparsam burada 4 qalar, burada 6 qalır. 6-nı 10-a vuranda 60, 4-ə vuranda 15. B'miz aldıq 15. B 15-dirsə A vurulsun B 390 idi, yuxarıda verilmişdi. Mən B'nin qiymətini aparıb yerinə yazıram. A vurulsun 15 bərabərdir 390. Buradan A bərabərdir 390 bölünsün 15. Yəni 39 vurulsun 10 kimi yazıb 15-ə bölürəm. 5-ə əksər aparsam burada 2 qalar, burada 3, 1 və 13. Cavab elədir 26. Verilmiş sualın cavabı 26-dır. 93-cü suala fikir versək. A bərabərdir. Sualın özünü köçürdək. Bu ədədin 25-ə bölünməsindən alınan qalığı bizdən soruşur. 25-ə bölünməsindən alınan qalığı tapmaq üçün son 2 rəqəmini, yəni 0,6, 51-i, hər birini 25-ə bölürük, alınmış qalığı qəbul edirik. 0,6 təbii ki 6 qəbul edirik. 6-nı 25-ə böləndə qalıq 6 alınır. Vurulsun. 51-i 25-ə böləndə qalığımız 1 edir. 6-nı 1-ə vuranda cavab 6. 6-nın burada kvadratı var. 6-nın kvadratı 36 eləyir. 36. 36-nın da üstünə bax bu kənardakı 4-ü əlavə edirik. Üzərinə gəlsin 4-lü deyin. Bu etdi 40 və alınmış cavabı 25-ə yenidən bölürük. 40 bölünsün 25 bərabərdir 1 qalıq 15. Doksan beşinci suala baxırıq. Əbob 2m çıxaq 1, 2m plus 1 bərabərdir 4m çıxaq 7 olarsa, bizdən soruşur Əkob 13m çıxılsın 2, 15m plus 2. Baxın uşaqlar, 2m çıxaq 1, 2m üzərinə gəlsin 1. Bunlar qarşılıqlı sayda ədədlərdir. Niyə? Ardıcıl tək ədədlərdir. Biz bunu necə yoxlaya bilərik? Mən məsələn bir qiymət verərəm 5. 5-i 2-yə vururam 10, 10 çıxaq 1, 9. 5-i vururam 2-yə 10, cavab da 1, 11 edir. 9 ilə 11 qarşılıqlı sayda ədədlər oldu. Və beləliklə 2m çıxaq 1, 2m plus 1 qarşılıqlı sayda ədədlərdir. Qarşılıqlı sayda ədədlərin əbobu 1-ə bərabərdir. Yəni bərabərliyin sol tərəfi 1 edir. 1 bərabərdir 4m çıxaq 7. 7-ni sola keçidirəm. 8 bərabərdir 4m. Buradan m-imiz bərabərdir 2. M bərabərdir 2. M-in qiymətini aparıb yerinə yazıram. 13-ü 2-yə vuranda 26. 26-dan keçirəm 24. 24. 15-i 2-yə vururam 30. 32 də bura. Akobun bizdən soruşur. 24 bilirsiniz ki 2 üstü 3 vuraq 3'dür. 32 də bərabərdir 2 üstü 5'dir. Biz demişdik böyüyeni seçirik və böyükdə olmayanı böyüklə bir-birlə vururuq. Yəni burada 3 var, burada yoxdur. 32-ni 3-ə vururuq, cavab elədir 96. Verilmiş sualın cavabı 96'dır. Doksan doqquzuncu suala fikir versək. ABC natural ədədlərdir. ABC natural ədədlərdir. Şərtə diqqətlə fikir verirsiniz. A bərabərdir B bölək 7. Bu da bərabərdir 2C. Olarsa ABC hasilinin, yəni A vuraq B vuraq C hasilinin ən kiçik qiymətini bizdən soruşur. Mən verilmiş bərabərlik hər tərəfini 7-yə vururam. Yəni 7A, hər tərəfi 7-yə vursaq, 7 vurulsun A bərabərdir B bölək 7 vuraq 7 bərabərdir 2C vuraq 7. Yəni 7A bərabərdir B, bu da 7 əksər olur. Bu da bərabərdir 14C.
Uşaqlar, burada A-nın əmsalı 7-dir. B-nin əmsalı 1-dir. C-nin əmsalı 14-dür. Burada ABC hər hansı natural ədədlərdir. 7-ni A-ya vurduq və yaxud 1-i B-yə vurduq, 14-ü C-yə vurduq, hər hansı bir natural ədəd aldıq. Və bu natural ədəd həm 14-ə tam bölünür, həm 1-ə bölünür, həm də 7-yə bölünür. Deməli, bu ədəd 14-ə, 1-ə, 7-yə bölünən ən kiçik ədəd kimi qəbul etsəm, 14 olmuş olar. 14-ə bölünən ədəddir, A ədədi. Bu zaman 14-ə bölünən ədəd 14 vurulsun K formasındadır. 14 vurulsun K formasındadır. Və beləliklə 7A bərabərdir 14K qəbul etsək, A-mız bərabərdir 2K almış olarıq. 1B 14K-dır, B bərabərdir 14K aldıq. 14C bərabərdir 14K, C-miz bərabərdir 1K almış olarıq. ABC hasilinin ən kiçik olması üçün hər biri vuruq ən kiçik olmalıdır. Natural ədəd şərtini ödənməsi üçün K-ya yalnız ən azı 1 verə bilərik. Yəni, beləliklə A-mız 2 olur, B-miz 14, C-miz isə 1. 14-ü də 2-yə vururuq, cavab alırıq 28. Yüz ikinci suala baxaq. 4-in üzərinə gəlsin 10 və 5-in çıxaq 7 ardıcıl cüt ədədlər olarsa. Gəlin uşaqlar, biz araşdıraq kənarda. Ardıcıl cütlər haqqında fikirləşək. Məsələn, 4-6. Fikir verirsiniz, ardıcıl cütlər biri digərindən 2 vahid böyükdür. Yəni, 4-ün üzərinə 2 gəlsəm, cavab nə verir? 6 verir. Burada mən görürəm, böyük ədəd 6-dır, kiçiyi 4-dür. Amma burada dəyişən formasında verildiyi üçün mən bilmirəm kiçik hansıdır, böyük hansıdır. Bu zaman 2 şərtə baxaram. Kiçiyi bir dəfə 4-in üzərinə gəlsin 10 qəbul edirəm. Böyük ədədi 5-in çıxaq 7 və tərsinə 4-in üzərinə gəlsin 10 ədədini böyük ədəd qəbul edirəm. Kiçik ədədi 5-in çıxaq 7 qəbul edərək misalımızı həll edirəm. 2 ardıcıl cüt ədədlərə fikir verdikdə, nəzər yetirdikdə, böyük ədədimiz kiçiyin üzərinə 2-ni əlavə etməklə alınır. Yəni, kiçik ədədi mən 4-in üzərinə gəlsin 10 qəbul edirəmsə, 4-in üzərinə gəlsin 10-un üzərinə 2 əlavə etsəm, böyük ədədi almış olaram. 5-in çıxaq 7. Və 4-in üzərinə gəlsin 10, 2, bu da bərabərdir 5-in çıxaq 7. 4-in keçidirəm sola, sağa, 7-ni keçidirəm sola. 12 üzərinə gəlsin 7 bərabərdir 5-in, çıxısın 4-in. 19 bərabərdir n. N bərabərdir 19 aldım. Yəni, mən n-in yerinə 19 yazsam, bu 2 ədəd ardıcıl cüt olur. Gəlin yoxlayaq. 4-ü vururam 19-a, 76, üzərinə 10 gəlirəm, 86. 5-i vururam 19-a, 95, 95-dən 7-ni çıxıram, 88. Gördüyünüz kimi 86 ilə 88 2 ardıcıl cüt ədəddir. Eyni qayda ilə sağ tərəfə fikir verək. Kiçik ədədi 5-in çıxaq 7 qəbul etmişəmsə, onun üzərinə 2-ni əlavə etsəm, böyük ədədi almış olarım. 5-in çıxılsın 5 bərabərdir 4-in, üzərinə gəlsin 10. 4-ünü keçirdirəm sola, 5-in çıxılsın 4-in bərabərdir 10, üzərinə gəlsin 5, 5 ilə sağa keçirdim. N bərabərdir 15. Yəni, mən n-in yerinə 15 yazsam, bu ədədlər ardıcıl cütlər olur. 5 vuram 15, 75, 75-dən çıxıram 7-ni 68. 4 vuram 15, 60 və 70. Deməli, həqiqətən də 68 ilə 72 ardıcıl cüt ədəddir. N burada 2 fərqli qiymət aldı. Bir 19 oldu, bir 15 oldu. Yəni, n-in yerinə bir dəfə 15, bir dəfə 19 yazsam, verilmiş 2 dəyişənli, verilmiş 2 ədəd ardıcıl cüt ədədlər olur. Və bu səbəbdən də
bunların cəmi bizdən soruşur. 19-dan da 15-in cəmi 44 edir. Yüz üçüncü sual. X bölünsün Y bərabərdir 8 qalıq 3. Y bölünsün Z bərabərdir 5 qalıq 6. Qalıqlı bölmədə biz bilirik ki, bölünənimiz bərabərdir. Böləni vururuq natamam qismətə 8y qalıqda üzərinə əlavə edirik. Eyni qayda ilə sağ tərəfdə y bərabərdir. Z-i vururuq 5-ə, 5z üzərinə gəlsin 6. Bax, fikir verirsiniz, x ədədində sağ tərəfdə y dəyişəni var və bu y-in sağdakı qiymətini aparıb x-də yerinə yazıram. X bərabərdir 8 vurulsun y-in yerinə. Mötərizə içərisində 5z üzərinə gəlsin 6-nı əlavə edirik. Onda üzərinə 3 gəlirik. Bu zaman mötərizəni açırıq. 8-i mötərizənin içərisinə vursaq 40z üzərinə gəlsin 48. Onda üzərinə 3 əlavə edirik. Bərabərdir 40z üzərinə gəlsin 51. Burada da fikir versəniz, biz z-i sonu 0-la bitən ədədə vurduğumuz üçün həmin ədədin axırıncı rəqəmi 0-la bitir. Onda üzərinə biz 51-i əlavə etsək, alınmış ədədin axırıncı rəqəmi 1-dir. Yəni, x-in son rəqəmi 1-ə bərabərdir. Yüz dördüncü sual. AB 2 rəqəmli ədədin 3A çıxaq 2B ədədinə bölünməsindən bölürəm 3A çıxaq 2B ədədinə bölünməsindən alınan natamam qismət 4 qalıq 2-dir. A plus B cəmini bizdən soruşur. Mən sizə demişdim ki, qalıqlı bölmədə mütləq qalıqla bölənin əlaqə düsturu var. Onu qeyd eləməlisiniz. Yəni, 3A qalıq böləndən kiçikdir. Yəni, tərsinə desək, bölən qalıqdan böyükdür. 3A çıxaq 2B böyük olmalıdır 2. Yəni, nəticədə bu olmalıdır. Və burada bölünənimiz AB üstü xəttir. Yəni, AB üstü xətti taparkən böləni vururuq natamam qismətə. 4-ü vururam 3A çıxaq 2B. Onda üzərinə qalığı əlavə edirik. AB üstü xətt bərabərdir. Mötərizəni açsaq 12A çıxaq 8B üzərinə gəlsin 2. Sol tərəfi açılışını yazıram. 10A üzərinə gəlsin B bərabərdir 12A çıxaq 8B üzərinə gəlsin 2. Və hamısını sola keçirdirəm. 10A üzərinə gəlsin B. Yəni, sağdakı 2-ni saxlamaq şərtindən çıxaq 12A üzərinə gəlsin 8B bərabərdir 2-yə. 10A-dan 12-a çıxanda mənfi 2A üzərinə gəlsin 9B bərabərdir 2. Yəni, 9B çıxaq 2A bərabərdir 2-yə bərabərdir. Və buradan biz özümüz qiymət veririk. A ilə B rəqəmdir. Təbii ki, A burada 0 ola bilməz, 0-dan başlamır. Biz burada qiymət yazsaq, A-nın yerinə 1 yazsam, demək 2. Buradan belə həll edə bilərik. B bərabərdir 2 plus 2A formasında yazıb. Biz B-ni buradan tapa bilərik. Məsələn, mən A-nın yerinə 0 yaza bilmərəm, 1 yazsam ödəmir. Təbii ki, mən burada A-nın qiymətlərini mən yazıram. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. A-nın yerinə bir 0 yazsaq, cavab sağ tərəfin cavabı 2 edər. 2, 9-a bölünməz. 0 ödəmir, 1 yazsam ödəmir, 2 yazsam ödəmir, 3 yazsam ödəmir, 4 yazsam 8, 10 bölünmür, 5 yazsaq 12 bölünmür, 6 yazsam 12 14 9-a bölünmür. 7 yazsam 14
bölünmür. 8 yazsaq 16, 18. 9 yazsaq bölünməyəcək. Yəni 8-in özü ödəyir. Yəni A-nın yerinə mən 8 yazsam, B-nin cavabını nə almış olaram? 2 almış olaram. 9 vurulsun B bərabərdir. 2 üzərinə gəlsin 16, sağ tərəf 18 edir. 18-i də 9-a bölünən B bərabərdir 2 alıram. Biz yoxlasaq ki, A plus B-nin cəmi beləliklə 10 alındı. Şərti də yoxlayıram. A-nın yerinə biz 9 yazıb, B-nin də yerinə 2 yazsam, almış cavab 2-dən böyük olmuş olacaqdır. Biz bunu necə həll etdik? Bir də qayıdıram bunun izahına. Demək ki, uşaqlar, burada AB 2 rəqəmli ədəddir. Göründüyü kimi 3A çıxaq 2B-yə bölünübdür. Natamam qismətdə 4 qalaqda 2 alınıbdır. A plus B cəmini bizdən soruşur. Təbii ki, bölünənimiz bərabərdir. Qalıq vurulsun, natamam qismət vurulsun, bölən 4 vuraq 3A çıxaq 2B, üzərinə gəlsin 2. Sağ tərəfı açıram 12A çıxaq 8B, üzərinə gəlsin 2. Sol tərəfı açsaq 10A plus B bərabərdir 12A çıxaq 8B, üzərinə gəlsin 2. Və sağdakı ifadəni 12A çıxaq 8B-ni keçirdim sola hər ehtimala qarşı bir yerə yığmaq üçün. Çıx 12A plus 8B bərabərdir 2. Mənfi 2A üzərinə gəlsin 9B bərabərdir 2. Bunları yerini dəyişirəm. 9B çıxaq 2A formasında yazıb bərabərdir 2. Əgər mən burada A və B-ni araşdırsam, çətinlik çəkərəm. Bu səbəbdən mən bir dəyişəni solda saxlayıram, digərini sağa keçirdirəm. Digərinə qiymət verməklə o birisi dəyişəni tapıram. Yəni, həqiqətən də biz burada A-nın yerinə biz 1 yazsaq, yəni görürəm ki, çətinlik çəkirik. Bu səbəbdən mən 2A-nı sağa keçirdim. 9B bərabərdir 2 üzərinə gəlsin 2A. Və burada A rəqəm olaraq, təbii ki, A-mız burada 0 ola bilməz biz dedik. Ümumiyyətlə dedik ki, yəni bizim 10 rəqəmimiz var, yəni 0-ı verməməliyik, əvvəldən də verməməliyik. Çünki A-mız 0-la başlanmaz. Və burada 1-dən 9-a qədər A-mız rəqəm ola bilər. 1-dən 9-a qədər rəqəmləri bir-bir verirəm. Misal üçün, mən A-nın yerinə 1 yazsam, 2-ni vurdum 1-ə 2, 2-nin üstə 2 gəldim 4. 4 də 9-a tam bölünmədi. Biz rəqəm almalıyıq. Bu səbəbdən nəticədə 8 almış olduq. 8-i biz 2-yə vursaq 16, 16-nın üstünə 2 gəlsəm 18, 18 də 9-a bölünür. Cavab 2 alınır. %106-cı sual sadə bir sualdır. Hər ehtimala qarşı yazıram. Diaqramda A ədədinin müxtəlif sadə vurğuları və onların sayı verilmişdir. Deməli, A ədədinin sadə vurğuları hansılar verilibdir? 2, 5, 7 müxtəlif olaraq. 2-lərin sayı 3-dür. 5-lərin sayı 9-dur. 7-lərin sayı 4-dür. Və bizdən nəyi soruşur? Onu sadə vurğuların hasıl şəklində yazdıq. Və onun sadə vurğularının sayını tapın. Sadə vurğuların sayını taparkən üstlərini toplayırıq. 3-dən 9-un cəmi 12, 4 də o 16. %107-ci suala baxsaq. Əkob AB bölək əbob BC nisbətini bizdən soruşur. Gördüyü kimi A ədədi, yəni belə deyək də, A, B, C ədədlərinin sadə vurğuları verilibdir, müxtəlifləri 3 və 7. A ədədinə fikir versək, A ədədinin 3 sadə vurğularının sayı 6-dır, 3 üstə 6. 7-lərin sayı 3-dür, 7 üstə 3-dür. B ədədinin 3 sadə vurğularının sayı 4. 7 sadə vurğularının sayı 7-dir, 7 üstü 7. C ədədinin 3 sadə vurğularının sayı 5 vuraq. 7 sadə vurğularının sayı 7 üstü 6. 7 üstü 6. Əbob AB bölək, Əkob AB bölək əbob BC-ni tapın. Əkob A ilə B-ni tapaq. A ilə B-nin əkobunu taparkən biz dedik ki, qüvvətli bölük olanı seçirik.
Qüvvətli bölük olan hansı? 3 üstü 6 və 7 üstü 7. Yəni, mən kəsirin sürətinə yazıram. 3 üstü 6 vuraq 7 üstü 7. Bölüləm əbob BC. B ilə C-nin əbobunu taparkən qüvvəti kiçik olanı seçirik ortaqlardan. 3 üstü 4 və 7 üstü 6. Kəsirin məxrəcinə yazıram. 3 üstü 4 vuraq 7 üstü 6. 3 üstü 4 ilə 3 üstü 6 qısa olur. Burada qalır 3 üstü 2. 7 üstü 6 ilə 7 üstü 7. 1 burada qalır. 7 üstü 1 burada qalır. 3 üstü 2-ni biz 9-da 7-yə vuranda cavab alırıq 63. Verilmiş sualın cavabı 63-dür. %108-ci sual. Yenə A ədədinin biz sadavrıqları 3 və K-dır. 3 və K-dır. 3'lərin sayı 6'dır. K sadavrıqlarının sayı 2'dir. B ədədində 3'lərin sayı 2, K-ların sayı isə 7'dir. Əbob AB-ni bizdən, əbob AB 441 olarsa, dedik ki, qüvvəti kiçik olanı seçirik. 3 üstü 2 ortaqlardan qüvvəti kiçik olan seçilir. 3 üstü 2 və K üstü 2 bərabərdir 441. Qüvvət eyni olarsa əsasları bir-birinə vururuq. 3 vuraq K üstü 2 bərabər 441'imiz də 21'in kvadratıdır. 2'ləri atırıq, 3 vurulsun K bərabərdir 21, K da bərabərdir 7 almış oluruq. 109-cu suala baxaq. A və B çoxluqların elementləri müəyyən sayda ədədlərdir və bu çoxluqların elementləri hasili uyğun olaraq A və B ədədlərinə bərabər olarsa. Bu çoxluqların elementləri hasili uyğun olaraq A və B ədədlərinə bərabər olarsa, diaqrama əsasən AB bölək əbob AB-nin kvadratı ifadəsinin qiymətini bizdən soruşur. Əbobun üstünə fikir versək, əbob AB bərabərdir kök altında A vurulsun B bölək C-dir. Hər tərəfi biz kvadrata yüksəltsək, əbob kvadratı AB bərabərdir. Sağ tərəf kökdən azad olar. A vurulsun B bölək C olar. Yəni, kəsirimizin məxrəci əbob AB-nin kvadratının yerinə A vurulsun B bölək C yazsaq, sürəti də olduğu kimi saxlayıram. Burada belə bir nəticəyə gəlirik. AB-ni vururuq, C yuxarı qalxır, yeri dəyişir, AB aşağıda qalır. AB-lər də xısar olur, cavab alırıq C. C nədir? Ortaq olmayan sadavrıqların hasilidir. A dairəsi və B dairəsi. Ortaq olanlar içəridə olanlardır. Ortaq olmayanlar 7, 2, 3 və 5'dir. Bunların hasilini hesablayırdıq. 3 vurulsun, 5 vurulsun, 2 vurulsun, 7. 5 dəfə 2, 10. 21 cavab elədi 210. %111-ci suala baxaq. Riyaziyyat fənnindən Gəncə şəhərində keçirilən olimpiyadada Şəkidən 16 nəfər iştirak edir. Şamaxıdan 24 nəfər iştirak edir. Bakıdan 36 nəfər iştirak edir. Mehmanxanada hər nömrəyə bu şəhərlərin yalnız birinin şagirdlərini və hər birində bərabər sayda olmaqla yerləşdirmək üçün ən azı neçə nömrə lazımdır? Uşaqlar, burada neçə nömrə deyəndə, yəni otaqların nömrəsidir. Məsəl üçün, baxın, otaqları mən belə düzürəm. Hər otaqda bərabər sayda şagirdlər yerləşir. Hər otaqda bərabər sayda şagirdlər yerləşir. Aha.
Və burada və hər otaqda məsələn Şəkidən gələnlər yalnız Şəkidən olanlardır. Məsələn, bir otaqda həm Şəkidən, həm Şamaxıdan və yaxud həm Bakıdan gələni yerləşdirmirsən. Yəni, məsələn, hər otaqda ya Şəkidən gələnlər olmalıdır, ya Şamaxıdan gələnlər olmalıdır, ya da Bakıdan gələnlər olmalıdır. Yəni, ayrı-ayrı yerləşdirilir. Və düşünün ki, 16 nəfər şagirddir. Hər otaqda x nəfər şagird olmaqla otaqlara biz yerləşdirsək, otaqlar sayı nə olar? Təbii ki, 16-nı x-ə bölərəm. 16-nı x-ə bölüb nəyi tapmış olaram? Şəkidən gələn şagirdlərin yerləşdiyi otaqların sayını taparım. Baxın, Şamaxıdan neçə nəfər gəlib? 24 nəfər gəlibdir. Hər otaqda x nəfər olmaqla otaqlara yerləşdirsəm, otaqların sayı neçə olar? 24-ü bölürük x-ə. 24 bölü x nədir? 24 bölü x Şamaxıdan gələn şagirdlərin yerləşdiyi otaqların sayıdır. Bakıdan gələn şagirdlərin sayı nə qədərdir? 36-dır. 36. Hər otaqda x nəfər olmaqla otaqlara yerləşdirsəm, 36 bölü x sayda otaq sayı alınmış olar. Fikir verirsiniz burada, x həm 16-nın bölənidir, həm 24-ün bölənidir, həm də 36-nın bölənidir. Hər üçünün ortaq bölənidir. Yəni, x hər üçünün ortaq bölənidir. Hər üçünün ortaq bölənlərindən bir neçəsini yazıram. Yəni, x nə ola bilər? 1 ola bilər, 2 ola bilər, 3 ola bilər, 4 ola bilər və s. Ya da ola bilər. Mən əgər hər otağa bir nəfər daxil etsəm, burada otaqlar sayı maksimum olar. Amma hər otağa biz şagirdləri çox yerləşdirsək, x-imiz çox olarsa, otaqlar sayı az olur. Demək ki, belə nəticəyə gəlirik ki, otaqlar sayının ən az olması üçün ən az neçə nömrə lazımdır sualına cavab olaraq x burada ən çox olmalıdır. Yəni, otaqlara yerləşdirilən şagirdlərin sayı maksimal olmalıdır. Bu zaman 16, 24, 36-nın ən böyük ortaq böləni tapırıq. Yəni, əbob 16, 24, 36. Açıqlamasını yazıram bəzi şagirdlər üçün. 16 2 üstü 4-dür. 24 2 üstü 3 vuraq 3-dür. 36 isə 2 üstü 2 vuraq 3 üstü 2-dir. Ortaq olaraq 2 üstü 2-dir. Yəni, ən böyük ortaq böləni 4-ə bərabərdir. Ən böyük ortaq böləni 4-ə bərabər olduğundan hər otaqda bərabər sayda olmaqla 4 nəfər yerləşdirə bilərəm. Bu zaman şagirdlərin sayı, Şəkidən gələnlərin sayı 16 nəfərdir. Və yaxud da ki, bunları cəm olub toplayıb 4-ə bölə bilərəm. Ayrı-ayrı yazıram lap. 16-nı bölürəm 4-ə. 4. 4 otaq Şəkidən gələnlərə lazımdır. Şamaxıdan gələnlərə 24-ü bölürəm 4-ə. 6 otaq onlara lazımdır. Bakıdan gələn şagirdlərə 9 otaq Bakıdan gələn şagirdlərə lazımdır. Cəmsi olaraq mehmanxanada 19 nömrə lazımdır bizə, ən azı. Cavab 19-dur. %112-ci sual. Eni 18 desimetr. 18 desimetr. Uzunluğu 24 desimetr. 24 desimetr olan düzbucalı formasında divara kvadrat şəklində kafellərdən ən az neçəsini itkisiz düzmək olar. Baxın, kvadrat şəkilli kafellər düzürəm mən bura. Uzunluğa doğru və eninə doğru. İtkisiz düzmək o deməkdir ki, yəni burada kafel kəsilmir. Kafellər, neçə kafel almışamsa, həmin kafellərdə ora tam olaraq istifadə olunur. Kvadrat şəkilli kafellər olduğundan
kafelin eni ilə uzunluğu bərabərdir. Bax, fikir verin. Mən sağa kafelləri bu formada düzsəm, 24 x-ə tam bölünmüş olur. Və yuxarıya doğru kafelləri biz düzsək, eni 18 olduğundan 18 x-ə tam bölünmüş olur. Beləliklə, belə nəticəyə gəlirik ki, x 18 ilə 24-ün ortaq bölənləridir. 18 ilə 24-ün bölənlərindən yazıram. 1, 2, 3, 4, 6 və dayanıram. Kafellərin ən az olması üçün, kafellərin sayının ən az olması üçün, təbii ki, kafelin uzunluğu ən çox olmalıdır. Yəni, x ən çox olmalıdır. X ən çox olması üçün, x həmi 18 və 24-ün ortaq böləni olduğundan və ən böyük axtarıldığından, x 18 və 24-ün əbubudur. Cavab 6. 6. Beləliklə, kafelin eni 6-dır. Kafelin eni 6 olmaqla üfüqi istiqamətdə biz 4 kafel düzə bilərik. Şaquli istiqamətdə isə 3 kafel düzə bilərik. 3-ü şaquli, 4-ü üfüqi istiqamətdə. Burada yerləşən kafellərin sayı 12-dir. 3-ü vururam, 4-ə cavab elədi 12. Və yaxud mən düzbucaqlının sahəsini tapıram. Düzbucaqlının sahəsi 18 vurulsun 24. Bölürəm kvadratın sahəsini. 6 vurulsun 6-ya. 1 burada qalar 3, burada qalar 1, burada qalar 4. Cavab elədi 12. Ən az itkisiz 12 kafel mənə lazımdır. 13-cü suala fikir versək, sürət yol məsələləridir. İlk öncə yazırıq. S bərabərdir V vurulsun T. Yəni, yolu tapmaq üçün sürəti zamana vururuq. Yol burada çevrə məsələsi olduğu üçün çevrənin uzunluğu L bərabərdir 2 vurulsun pi vurulsun R düsturlu hesablanılır. Məsələnin şərtinə diqqətlə fikir versək, birinci velosipedçi A nöqtəsindədir. İkinci velosipedçi B nöqtəsində. Üçüncü velosipedçi C nöqtəsindədir. Və bunlar hərəkətdə başlayırlar. Bunların radiusları R1 bərabərdir 40, R2 bərabərdir 30 və bunun da radiusu R3 bərabərdir 20 olar. Birinci velosipedçi hərəkətə başladığı nöqtədən bir daha həmin nöqtəyə qayıtması üçün çevrənin uzunluğu qədər yol gedir. Çevrənin uzunluğu bir tam dövrə olduğu üçün mən yazıram L bərabərdir L1. Birinci çevrənin uzunluğu. Yəni, birinci velosipedçi nə qədər yol qət edir? 2 vuraq, pi. Pimiz 3 verilib. Vurulsun R1. R1 də 40 bərabərdir 240. İkinci velosipedçi öz çevrəsinin uzunluğu qədər yol qət edir. L2 bərabərdir 6 vurulsun 30 bərabərdir 180. Üçüncü velosipedçi L3 bərabərdir 6-nı 20, 120. Birinci velosipedçi hər bir velosipedçinin sürəti 60-dır. Yəni, 1 dəqiqədə 60 metr qət edir. Deməli, birinci velosipedçinin sürəti V1 bərabərdir 60 olduğundan T1 zamandır. Bu T1 nə deməkdir? Birinci velosipedçi bir tam dövrə üçün, yəni 240 metr üçün sürəti 60 olmaqla nə qədər vaxta qət edər? Təbii ki, T bərabərdir sürəti
Gedilən yolu bölürük sürətə. 240-ı 60-a bölürük. Cavab verir 4. 4 dəqiqə. İkinci velosipedçi. Bir tam dövrə üçün sürəti 60 olmaqla nə qədər müddətə başa vurur? T2 bərabərdir. 180-i 60-a bölürəm. Cavab 3. 3 dəqiqə. Üçüncü velosipedçi sürəti 60 olmaq şərti ilə, yəni bir tam dövr üçün qət etdiyi vaxt müddəti T3 bərabərdir 2 dəqiqədir. Yəni biz nə aldıq? 4 dəqiqə ərzində birinci velosipedçi hərəkətə başladığı nöqtəyə qayıdır. Bir tam dövrə üçün 4 dəqiqə vaxt sərf edir. İkinci velosipedçi bir tam dövrə üçün 3 dəqiqə vaxt sərf edir. Üçüncü velosipedçi isə 2 dəqiqə vaxt sərf edir bir tam dövrə üçün. Hal-hazırda bunlar bir düz xətt üzərindədirlər. Yəni bir düz xətt üzərindədirlər bunlar. Bir daha, o hansı ən az müddətdir ki, hərəkətə başladıqdan sonra düz xəttin üzərində, üçü də bir düz xəttin üzərində olacaqlar. Uşaqlar, bir fikir versəniz, məsəl üçün, birinci velosipedçi hər yarım çevrədən bir düz xəttin üzərinə gəlir. Məsələn, tutaq ki, A nöqtəsindən hərəkətə başlayır, gəldi, düz xəttin üzərinə düşür. Növbəti yarım çevrədən bir, yenə düz xəttin üzərinə düşür. Yaxşı, 4 dəqiqə ərzində bir tam dövr edirsə, 4 dəqiqə ərzində bir tam dövr edirsə, hər yarım çevrə ərzində nə qədər? Hər yarım çevrəni neçə dəqiqəyə qət edir? 2 dəqiqəyə. 2 dəqiqə aşağı, 2 dəqiqə yuxarı hissə, 4 dəqiqə. Deməli, birinci velosipedçi 2 dəqiqədən bir düz xəttin üzərində olur. İkinci velosipedçiyə fikir verək. İkinci velosipedçi 3 dəqiqə ərzində tam dövrə sərf edirsə, yarım çevrəyə nə qədər sərf edər? Təbii ki, 1,5 dəqiqə. İkinci velosipedçi T2 bərabərdir 1,5 dəqiqə 1,5 dəqiqə vaxt sərf edər. Hər 1,5 dəqiqədən 1,5 dəqiqə keçdi, düz xəttin üzərində oldu. 1,5 dəqiqə keçdi, düz xəttin üzərində oldu. Hər 1,5 dəqiqədən 1 düz xəttimizin üzərində olur. Üçüncü velosipedçi əgər bir tam dövrə 2 dəqiqə vaxt sərf edirsə, təbii ki, onda yarım çevrəni 1 dəqiqəyə getmiş olacaqdır. Hər 1 dəqiqədən 1 düz xəttin üzərində olur. 1 dəqiqə keçir, düz xəttin üzərində olur. Yenə 1 dəqiqə keçir, düz xəttin üzərində olur. Demək ki, üçüncü velosipedçi 1 dəqiqədən 1 düz xəttin üzərində yerləşir. Və sonra nəyə gəlmiş oluruq? Hər üçünün də bir düz xətt üzərində yerləşməsi, eyni anda bir düz xəttin üzərində yerləşməsi üçün tapılan zaman müddəti ən az olaraq, yəni ilk dəfə nə deməkdir? Burada ilk sözü var. İlk dəfə ən az müddətidir. O hansı ən az müddətidir ki, hər üçü də düz xəttin üzərində yerləşir. Həmin müddət ikilərin dövrləri sayının nəticəsində alındığı üçün, 1,5 dəqiqənin dövrləri nəticəsində alındığı üçün, 1 dəqiqənin dövrlərinin nəticəsində alındığı üçün, həmin müddət, axtarılan müddət həm 2-yə, həm 1,5-ə, həm də 1-ə bölünən ən kiçik ədəddir. Yəni, zaman müddəti T bərabərdir əkop 2, 1,5, 1. Təbii ki, biz belə yazırıq, əkop 2 ilə 1-in əkobu 2-dir. İkisini bir yığa bilərik. 1,5 ilə mən 2-də 3 kimi yazıram. 2-nin məxrəcinə 1 deyirik. Kəsirlərin əkobunu taparkən əkob 2, 3 bölünsün əbob 1, 2. Kəsirin məxrəci 1, sürəti 6-dır. Bərabər 6 dəqiqə. Deməli, hər 6 dəqiqədən 1
hər üç velosipedçi düz xəttin üzərində yerləşmiş olacaqdır.